Biləsuvar rayonunda baş verən qətillə bağlı yeni məlumat var. Reportun Muğan Bürosunun məlumatına görə, ötən gecə rayon sakinləri 1984-cü il təvəllüdlü Rzayev Rəşad Cəliloğlu və tanışı 1992-ci il təvəllüdlü Hətəmov Fərid Ənvəroğlu Biləsuvar şəhəri ərazisində yerləşən Yaşıl Ada kafesində yeyib içiblər. Bu zaman onlar arasında mübahisə yaranıb. Onların söhbəti Heydər Əliyev prospektində yerləşən 5 mərtəbəli binanın qarşısında davam edib. Rəşad Rzayev şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı Fərid Hətəmovu bir bıçaq zərbəsi ilə qətlə yetirib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb, müvafiq ekspertizalar təyin edilib. Fərid Hətəmov Cinayət Məcəlləsinin qeyd edilən maddəsi ilə nəzərdə tutulan cinayət əməlini törətməkdə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.